44 günlük vətən savaşı əsil qəhrəmanlıq dastanıdır. Mərd, iyid, vətən oğullarının hesabına yazılan bir dastan. Bugün qısa, amma şərəfli ömür yoluna nəzər salacağımız Ayaz Əhmədov da qanıyla bu zəfərə imza atanlardandır. 21 yaşlı şəhid Ayaz Əhmədov ölümündən sonra vətən uğrunda medalı ilə təltif olunub. Yaşında 21 əsr unudulmayacaq bir dastan yazdı. Qanından, canından keçdi. Amma bir qarış da olsa vətən torpağından keçmədi. Şəhid Ayaz Əhmədov sanki bütün cisminə hopmuşdu. Havasını ciyərinə, sevgisini ürəyinə çəkdiyi vətən. Bir də bu vətənpərvər oğulu dünyaya gətirən ana var. Övlad itkisi kimi ağır yükü daşıyarkən belə məğrur dayanmağı bacarır. Onun gözlərinə, ağ saçlarına, qürurlu duruşuna baxanda düşünürsən ki, bu cür qəhrəman ananın oğlu da elə qəhrəman olar. Müharibə başlayandan göndə danışır, mənlə nərahat olmayın. Ermənilərin başını əzə-əzə gedirik biz. Biçirik onlar deyirdi. O qədər ki sevinirdi. Mən fəxr edirəm Ayazma ki, mən elə qəhrəman oğlum olub. 2018-2020-ci illərdə əskəri xidmətini qürurla başa vuran Ayaz sentyabrda yenidən hərbiçi kimi ordu sıralarına qayıdacaqdı. Amma qismətinə döyüş meydanında vuruşmaq yazıldı. Oktyabrın 6-sına dək həm döyüşdü, həm də yaralı silahdaşlarını ölümün pəncəsindən xilas etdi. Özü isə başını qoydu, son dəfə havasını ciyərinə çəkdiyi torpağa. Oktyabr ayının 6-sı axşamı gecə mühasirədə oldular. 3 dənə dostun mühasirədən çıxardıb, 20-dən çox erməni ilə təkbəyəşə qalıb, atışıblar orada, orada Ayaz şəhid olmuşdu. Şəhidlər ölməyib, şəhidlər yaşayır, həmişə də yaşayacaqlar. Bəli, şəhidlər bu vətənin ölməz qəhrəmanlarıdır. Onlar bu vətənin tarixində, Qarabağ adlı zəfərimizdə əbədi yaşayacaq. Aynur Etibar qızı, Samir Cəbiyev, ATV Xəbər.